Salam əziz izləyicilər, əziz qardaşlar, hər kəs xoş gördü. 23 avqust 2026-cı. Buyurun, baxın əziz izləyicilər. Maşallah olsun. Gördünüz bu yanı balalığı mal sahibi deyir, təmiz İvanovka cinsindəndir. Mal sahibi dediyinə görə 2 ay yarımda doğub, altında öz cinsindən alaqara cinsi olan super erkək balası var. Təkcə elə erkək balanın qiyməti 2000 manatdan yuxarıdır. Buyurun, baxın əziz izləyicilər, mal sahibi deyir, bir ayda simentaldan kəlin alıb. Təzə qrup açmışam. Kim istəsə mənlə əlaqə saxlasın, qrupa qoşum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Maşallah olsun. Gördüyünüz bu İvanovka göz qabağındadır. Mal sahibi deyir, gün ərzində səhər axşam 2 evini 10-12 litr arası təmiz süd verir. Buyurun, baxın əziz izləyicilər, altındakı balaya da söz yoxdur. Ana da bala da tam damazlığa yarardır. Heç bir problemi yoxdur. Mal sahibi deyir, tam sağlamdır. Bir sözlə kimin qapısına mal lazımdırsa buyursun, əlaqə saxlasın. Qiyməti də münasibdir. Qiymətin 3600 manata deyir. Real alıcı olsa tüpk aşağı yeri var. Onu da nəzərə çatdırın. Bütün rayonlara, bölgələrə çatdırma var. Kim istəsə əlaqə saxlasın. Gördüyünüz kimi bu yanı balanını əldə etsin. Hər kəsə öncədən təşəkkürlər.